Bədbəxt hadisə axşam saatlarında rayonun Artoba kəndində baş verib. Kənd sakini 1984-cü il təvəllüdlü Xəyali Ədalət qızı Kazımova evdən çıxaraq yaxınlıqdakı kənddən su gətirməyə gedib. Bir müddət keçməsinə baxmayaraq geri qayıtmayıb. Ailə üzvləri narahat olduqları üçün ardınca gediblər. Məlum olub ki, Kazımova yer səviyyəsindən bir neçə metr alçaqda olan çənə əyilərək vedrəni doldurmaq istəyib, lakin ehtiyatsızlıqdan çənin içərisinə yıxılıb. Köməksiz halda qaldığından boğulub. Yaxınları hadisə yerinə gəldikdə isə onun cansız bədənini sudan çıxarıblar. Onun meyidi müayinə olunduqdan sonra məhkəmə tibbi ekspertiziya və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Qeyd edək ki, mərhum Xəyali Kazımova 4 uşaq anası idi. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Cəmilə Aslanlı, Dünya TV.